Qoç bürcü, 1 oktyabr 2024-cü il. Səhər bir çox qeyri-adi sualların öhdəsindən gəlməli olacaqsınız. Ancaq ağlınız və intuisiyanız sayəsində öhdəsindən uğurla gələcəksiniz. Liderlik keyfiyyətləriniz tam üzə çıxacaq ki, bu da bəzi həmkarlar arasında paxıllığa səbəb ola bilər. Lakin rəhbərlik səylərinizi qiymətləndirəcək. Riskli əməliyyatlardan çəkinin. Planlaşdırılmamış xərclər gözlədiyinizdən çox ola bilər. Qoç ailəsi sevdikləri ilə xoş axşam keçirəcək. Sizi razı salmağa və dəstəkləməyə çalışacaqlar, təcrübələrinizi bölüşə bilərsiniz. Bu, aranızda olan etimadı gücləndirəcək. Buğa bürcü, 1 oktyabr 2024-cü il. Səbirli olun, bugün ilk cəhddə hər şey sizin üçün nəticə verməyəcək. Bəzi maraqlı ideyalar həyata keçirilməyəcək. Biznesdə gözlənilməz gecikmələr, çox güman ki, sizdən asılı olmayan səbəblərdən qaynaqlanır. Bir çox buğa yeni məlumatları mənimsəməkdə çətinlik çəkəcək. Bütün vacib sənədləri 2 dəfə yoxlayın. Səhv etmə şansı yüksəkdir. Axşam saatlarında ev işlərinə fikir verməli olacaqsınız. Yaxın dostlarınız və ya ailə üzvlərinizdən kömək istəyin. Onlar sizdən imtina etməyəcəklər. Sizi xoşbəxt edən əyləncəli fəaliyyətlərə vaxt ayırmağa çalışın. Əkizlər bürcü, 1 oktyabr 2024-cü il. Günün ikinci yarısı üçün vacib işlə planlaşdırmayın. Diqqətinizi rutin işlərə yönəldin, sənədlərinizi yoxlayın və səhvləri düzəldin. Əgər bir yerə getməlisinizsə, yolda gözlənilməz gecikmələr ola bilər. İşgüzar danışıqların uğurlu olacağı ehtimalı azdır, ancaq böyük miqdarda cari işin öhdəsindən gələ biləcəksiniz. Axşam dostlarla və ya romantik görüş üçün münasibdir. Ən yaxşısı heç vaxt getmədiyiniz yerə getməkdir. Uzun müddət yaddaşınızda qalacaq, canlı təəssüratlar alacaqsınız. Xərçəng bürcü, 1 oktyabr 2024-cü il. Hər kəs üçün çətinlik yaradan işlərin öhdəsindən gələ biləcəksiniz. Güc və enerji artımı hədəfinizə doğru irəliləməyə kömək edəcək. Yaradıcı bir yanaşma xüsusilə təsirli olacaq, qeyri-adi həllər tapmağa imkan verəcəkdir. Bir çox xərçənglər karyera nərdivanında yuxarı qalxa biləcəklər. İşgüzar səfərə getmək üçün əlverişli zamandır. Bütün lazımi məsələləri tez və asanlıqla həll edə bilərsiniz. Yaxınlarınıza tələsik vədlər verməyin. Şir bürcü, 1 oktyabr 2024-cü il. Günün əvvəlində çoxlu yaxşı imkanlarınız olacaq. Əsas odur ki, onları vaxtında fərq edin və əldən verməyin. Vaxtınızı boş yerə sərf etməyin və əhəmiyyətsiz xırda şeylərlə diqqətinizi yayındırmayın. Həmkarlar və biznes tərəfdaşları ilə ünsiyyət konstruktiv olacaq. Hətta fikir ayrılığınız olan məsələlərdə belə razılaşmaq asan olacaq. Bir çox şirlər gələcək üçün yaxşı zəmin yarada biləcəklər. Günün ikinci yarısında əsəbiliyin artması ehtimalı var. Sevdiklərinizlə qarşılıqlı anlaşmaya nail olmaq asan olmayacaq. Buna görə də mübahisəli mövzuları müzakirə etməkdən çəkinin və münaqişələrə səbəb olmayın. Qız bürcü, 1 oktyabr 2024-cü il. Təşəbbüs göstərmək və yeni cəsarətli layihələrə başlamaq üçün əlverişli gündür. İstənilən işin öhdəsindən gələcəksiniz. Siz nəzərə çarpacaq uğurlar əldə edə və rəhbərliyin gözündən müsbət mövqe qazana biləcəksiniz. Bəzi qızlar güclü müttəfiqlər əldə edəcəklər. Pul yatırmaq və uzunmüddətli müqavilələr bağlamaq üçün əlverişli zamandır. Dostluğun, romantik tarixin və işgüzar əməkdaşlığın başlanğıcı ola biləcək yeni uğurlu tanışlıqlar mümkündür. Ancaq ilk addımı özünüz atmalı olacaqsınız. Tərəzi bürcü, 1 oktyabr 2024-cü il. Səhər yaxşı əhval-ruhiyyədə olmayacaqsınız. Rəhbərliyinizin gözündən düşməməli, həmkarlarınızla mübahisələrə qarışmamalısınız. Diqqətinizi işə cəmləmək sizin üçün çətin olacaq. Biraz səy göstərməlisiniz. Günün ikinci yarısı daha əlverişli olacaq. Ətrafınızdakılar sizə anlayışla yanaşacaqlar. Bağlanmış sövdələşmələr əhəmiyyətli fayda gətirəcək. Bəzi tərəzilər ofis romantikasına başlaya biləcəklər. Əqrəb bürcü, 1 oktyabr 2024-cü il. Səhər vacib qərarlar verməyin. Siz həmişə bütün mümkün halları nəzərə ala bilməyəcəksiniz. Çox güman ki, planlarda dəyişiklik etməyə məcbur edəcək yeni məlumatlar ortaya çıxacaq. Ətrafınızdakı insanlar kiçik səbəblərdən diqqətinizi yayındıra bilər ki, bu da bir qədər əsəbi mühit yaradacaq. Tədricən mövcud problemləri həll etmək mümkün olacaq. Əksər əqrəblər həmkarları ilə asanlıqla ortaq dil tapacaq və nüfuzlarını gücləndirəcəklər. Karyera nərdivanında yüksəlmək imkanı olacaq. Oxatan bürcü, 1 oktyabr 2024-cü il. Səhər başqaları ilə qarşılıqlı anlaşmaya nail olmaq çətin olacaq. Bir qədər eqoist və inadkar olacaqsınız. Hər şey istədiyiniz kimi alınmayacaq. Siz pis niyyətli insanların hərəkətləri ilə qarşılaşmalı olacaqsınız. Lakin siz onlara qalib gələcəksiniz. Riskli maliyyə əməliyyatları üçün pis vaxtdır. Günün ortası daha əlverişli olacaq. Bütün planlaşdırdığınız işlərin öhdəsindən düşündüyünüzdən də tez gələ biləcəksiniz. Ailəli oxatanlar ev işlərinin öhdəsindən gəlməli olacaqlar, lakin bu ağır olmayacaq. Oğlak bürcü, 1 oktyabr
2024-cü il. Bugün istənilən işin öhdəsindən gələ biləcəksiniz. Yaradıcı təşəbbüsləri həyata keçirmək və hətta cəsarətli planları həyata keçirmək imkanı olacaq. Özünə inam bir sıra maliyyə problemlərini tez həll etməyə imkan verəcək. Təhsil və ya təkmilləşdirici təlimlərlə məşğul olmaq üçün yaxşı vaxtdır. Bir çox oğlaqlar başqaları üçün xüsusilə cəlb edici olacaqlar. Uzun müddət sizin üçün maraqlı olan insanlar sizi daha yaxından tanımaq istəyəcəklər. Həyatınıza əhəmiyyətli dərəcədə təsir edəcək tale yüklü görüşlər ehtimal olunur. Dolça bürcü 1 oktyabr 2024-cü il. Həddindən artıq inandırıcılıq sizi ruhdan sala bilər. Odur ki, səhvlərdən qaçmaq üçün məlumatları iki dəfə yoxlayın və intuisiyaya qulaq asın. Başqaları ilə münasibətlərdə kiçik fikir ayrılıqları olacaq, lakin ciddi münaqişələrdən qorxmağa ehtiyac yoxdur. Cazibədarlığınız müxtəlif insanları qazanmağınıza kömək edəcək. Uzun müddətdir davam edən problemləri həll etmək mümkün olacaq. Rəsmi qəbullarda iştirak etmək uğurlu olacaq, çoxlu müsbət emosiyalar gətirəcək və faydalı əlaqələr qurmağa imkan verəcək. Balıqlar bürcü 1 oktyabr 2024-cü il. Siz sakit və təmkinli olacaqsınız ki, bu da hətta mürəkkəb problemləri həll etməyə kömək edəcək. Yeni işgüzar tərəfdaşlarla ünsiyyət uğurlu olacaq. Bəzi balıqlar ailə məsələləri ilə məşğul olmalı olacaqlar, lakin bu çox da ağır olmayacaq. Təcrübəli həmkarların və ya yaşlı qohumların məsləhətləri faydalı ola bilər. Çoxdan gözlənilən xəbərləri alacağınız ehtimalı var. Axşam qeyri-adi şəraiti mehriban və ya romantik görüş üçün münasibdir. Yaxınlarınızla səmimi söhbətlər sizə böyük sevinç bəxş edəcək.